Əliyevin qaz siyasəti milləti qaz kimi yolmaqdır, Cəmil Həsənli yazır. İlham Əliyevin qaz siyasəti milləti qaz kimi yolmaqdan keçir. Yalnız 2020-ci il ərzində Azərbaycanda qazın qiyməti 50% artırılıb. Sonuncu artım ötən oktyabr ayında oldu. Həm də nəzərə alınsa ki, ölkənin neft sektorunda çalışan beynəlxalq əməliyyat şirkəti səmt qazını Azərbaycana pulsuz verir. Onda Əliyev hökumətinin qaz vurub qazan doldurulması daha da aydın olar. Vaxtilə beynəlxalq əməliyyat şirkəti tərəfindən Azərbaycana verilən səmt qazının daşınma və digər xərcləri cəmsi 7 dollar təşkil etdiyi halda sonrakı korrupsiya şişirtmələri ilə qazın maya dəyərini 10-12 dəfə qaldıra bildilər. Hətta bu halda belə BP-dən havaya alınan qazı Əliyev öz xalqına, qonşu Gürcüstana satdığından 1,6 dəfə baha satır. Bunu ölkənin ən tanınmış iqtisadçısı ADR partiyasının sədri Professor Qubad İbadoğlu əyani şəkildə ortaya qoydu. Qubad bəyin hesablamalarına görə Əliyevlər dədə malına çevirdikləri qazın hər 1000 kub metrini Azərbaycan xalqına 147,7 dollara, Gürcüstana isə 92,4 dollara satır. Diqqət edin, arada 55,4 dollar fərq var. Əgər biz qazın nəql edilmə xərclərini də bura əlavə etsək, bu xərc daha da artar. Məhz bu fərqin hesabına İlham Əliyev Gürcüstandakı müxalif, bloger, rejim tənqidçisi olan Azərbaycan vətəndaşlarının başına torba keçirib Azərbaycana gətirə bilir, sərhəd pozusu, para qaçaqmalçısı kimi mühakimə edə bilir. Yeri gəlmişkən Qubad bəyin hazırladığı cədvəldə Bolqarıstana qazın hər kub metrinin 153 dollara, Türkiyə isə 154 dollara satıldığı qeyd edilir. Əgər qazın bu ölkələrə nəql edilmə xərcləri satış qiymətindən çıxılsa, yenə bu ölkələrə də qaz Azərbaycan vətəndaşlarına satıldığından ucuz satılır. 44 günlük müharibədə tarixi qələbənin müəllifi olan xalq bax belə cəzalandırılır. Qiymətlər artdıqca bahalı London mülklərinin sayı da artır. Ona görə də Əliyevlərin korrupsioner, kleptokratik kriminal antimilli rejiminin qazını almaq millətin öz haqqı üçün ayaqda olmasından keçir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.